بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم ما اتخذ الله من ولد وما كان معه من إله ازن لذهب کل اله به ما خلق و علا بعضهم علا بعض سبحان الله هم ما يصفون. قرآن انسانلاری هدایت لیره او تفکرلاری که صحف تفکر دی و انسانن هدایتنی قباغنالار Allahümu Teâlâ da insana nüctələr buyurur. İnsana məarif verir ta insan səhv təfəkkürlərdən xلاص olsun. Bir səhv təfəkkür Allah barəsindədir. Xalik barəsindədir. Çünki insan bəzən o təfəkkürlər içə aləmin xaligi barəsində, aləmin başlanğıcı barəsində vardı səbəblər həyatda da bir başqacür yaşasın. Tarix boyu müxtəlif səhv düşüncələr təfəccürlər olub. Bəzilər Allahsız olublar, ateizmə yönəliblər, çibuna ilhad adlanır. Bəzilər Allaha inanıblar, amma Allahın bütün vəsfilərini, Allahın bütün e, sahədə ə alamla əlaqədə, insanla əlaqədə nədir bir e, nöqtə nazar vardı, onu çaşıblar. Cüyə Allah yaradıb, Allah vardı, tək olaraq var, xaliq olaraq təkdir. Amma bu aləmin idarəsi, bu aləmin tədbiri e, müxtəlif mahluqlar tərəfindən, mövcudatlar tərəfindən baş verir. Allaha əlaqəsi yoxdur bu aləmin idarəsini eyni halda çilqətinin əlaqəsi var. Allahın ali bağlıdır daha yaradandan sonra bu, bu aləmi ayrı məbuddar idarələyir. Bu gün baxışlar e, insanı yerdə yaşayanda müxtəlif e, əməllərə də sövq verir. Bəzən insan e, daha Allahı həyatından unudar. Daha Allaha bağlanmaq, Allaha təvəkkül etmək, Allahı çağırmaq Allahdan çökmək istəmək mənasını da tapmaz. Səhv amellərə də yönələr, putlara qurbanlığ etmək, putpərəstliyə söyçənmək və s. Quran insana hidayət üçün toxlu ailələrində Allahı təqdim eləmək, Allah şinaslıq dərsi qoymaq öz öhtəsinə alıbdı. Çin insan Allahı tanısın, o miktar çin insan tanıya bilər o miqdarçi hayatta hidayetə lazımdır. Buruci pıçisiz məbutlara inansız. Bilirsizsə bu ayələrin məna ilə məx bağlıdır budaçi insan cəhiliyyət fəzasında cəmiyyətinin əqidələrini təsəvvür elə. Çular nəjur əqidələrə malicdilər. Bular butlara müstəqil bir idarət sistemi baxırlar. Yer bute yeri idarə edilən, daxli yoxdur göylə, göy idarə edilən daxli yoxdur dənizlə. Bular ayrı-ayrı müstəqil bir ölkələr kimi idarə olunurlar, bir-birinə də əlaqəsi olmadan. Burlar əgər belədir, hər birisi buların öz yarattığının tərəfinə gedər. Burda xələqə e, mənası budur ki, e, bunlar yaratmaqda da e, Allaha şərəscə qoşurdular. Xələqə burda tədbir adidirlər. Bilirsiniz, iki növlə qət var. Bir xilqət varlıq verməxtir. Bu bir xilqətdir. İbtida xilqət deyirlər. Bir xil qəttə budur ki, tədbirdən sonra onu becərdəsən. Becərtmək də özü xilqətdir. Çün bizzatlar verirsən, kamilləşdirirsən, qidalaşdırırsan, becərdirsən bir toxum vaxtı ağac olur. Toxumluğu da xilqətə ehtiyacı var, xaliqi var. Toxumdan ağac olmaq da yeni bir əlavə, çamilləşmə prosesi gedəndə də bunun xaliqlığı var. Yəni Quranun maarifindən belə budur ki, Rəbb özü bir nöq xaliqdir. Rabb bilxda xilqətə amma nə görə xilqətə xilqətə becətməkdə bir xilqət var, əsl varlıq verməkdə, bir də aləmdəki varlıqları becərməkdə də xilqət var. Ona görə burda məxluğunun darınca gedər, yəni onu ki becədir. Çün bu bunlar etiqadları budur ki, aləmdə Hər sahnənin bir rəbi var, hər sahnənin bir tədbir elyanı var, hər sahnənin bir idarə elyanı var. Bu o cür əgər belədir, bəs hər sahə müstəqil başqa sahədən idarə olunur. Bunun nəticəsi bu olar ki, bu sahə ilə başqa sahənin əslən əlaqəsi olmaz. Əlaqə olmama nəticəsi budur ki, bunlar bir-birini mükəmməl eləməz, mükəmməlləşdirməzlər. Bunlar bir-birlərindən ayrı-ayrı idarə olunurlar. Nə gör yerlə ilə əlaqəsi olar, nə yer döyünlən əlaqəsi olar. Əlaqəsi olmamaq da dağılmaq deməkdir. Çün dağılmaq budur ki, vahid nizamdan idarolmıya. Daha su ehtiyacı var yerə, daha göy mümkündür bulutu su ilə yendirməyə aşağıya. Bular ayrı-ayrılı dağılmasın mənasıdır ki, dağılmaq lafəsədəta. Bir başqa ayələrdə vurur əgər yer üzündə və göylərdə ayr ayrə məbudlar ola, ayr ayrə rəbbilər ola, ləfs ədətə. Bu göylər və yerlər fasid olar, aradan gələr, dağlar, buruc, əgər Allah mə Allahla bir yerdə, başqa məbudlardola ki siz onları aləmin idarəçisi inanasuz, onda ezən la zəhəbə kullu ilahin bima xəلق. Hər məbud öz yaratdığını onu ç yaradıbdı da onun dalınca gedər. Yalnız yəni, təkcə onu idarə etməyə öhdəsindədir. Təkcə müstəqil başqaları ilə uyğun olmamaqla da onu idarə eləyər və bu aləmin vahid uyğunluğu aradan gedər. Biz görürük ki, vahid uyğunluq bu aləmdə hakimdir. Pəs belə dərcə hər sahədə müstəqil bir idarəçi var, müstəqil bir idarə edən var və ləələ bəzühümə lə bəzîn bəz bu məbuddar bəzisinə üstünlük gətirərlər çün hamısı müstəqil idarə olunurlar müstəqil idarə olunanda müstəqil iradə müstəqil istəy müstəqil e, məqsəd ona görə çatdıxsa biri o birsinə təcavüz elyər biri o birsinə aradan aparar nizaa və biri o bizindən ucalanar və bu aləmdə Məabudların bir uca məbudlar, biri aşağı məbudlar. Bu cür bir proseslər olar. Subhanallahu Əmma yəsefun. Allah paçdı. Ey bicizdir o içü bular vəsf eləyirlər. Aləmin sistemini bular düzgün e, kəşf eləmədilər. Aləmin sistemini bular düzgün düşünə bilmədilər aləmin sistemi vahid bir varlıq tərəfindən idarə olunur. Niyə vahid varlıq tərəfindən idarə olunur? Çünki vahid bir nizamla idarə olunur. Aləmin tamam sahələri bir-birini mükəmməlləşdirir, uyğunluq var. Bütün sahələrdə istər ulduzunan yerin istər yerlə ilə göyün, istər dənizlə ilə dağın, hamısı bir-birini mükəmməlləşdirir, hamısı bir-birinə uyğunluq prosesi baş verir və bu uyğunluq prosesi səbəbdir ki, alamdə bütün hamısı bir vahid nizamından, vahid proqramından idarə olsun əcər alamda müxtəlif məbuddar olsa, müxtəlif proqramla idarə olunurlar bu alam. Müxtəlif müstəqil proqram səbəblərçi bu alam dağılsın, bu alamda niza olsun, bu alamda qarışıqlıq olsun və vahid bir uyğunluq baş verməsin. Bu da bu alamın siz baxsa görəsiz belənci dəy. Alimül qeyb və şəhadə əlavə bu, bu Allah çi siz özünüz də keçmiş etiraflarınızda dediniz ki bilir, bu Allah tacdı xalıqlıqda. Başqaları hamısı məxluqdur. Bu Allah çi həm qeybə bilir, həm şəhadətə. Bu Allah başqa məbuddan xəbər verməyibdi. Başqa məbud yoxdur. Əgər olsaydı bu xəbər verərdi. Alimül qeyb və şəhadət. Allah həm qeybə alimdir, həm şəhadətə. Qeyb və şəhadət bizə nisbət. Vəlla O iki alimdə də ona qeybi şahadat yoxdursa, e, elmi yanı şahadat, elmi yanı hazır olmaq. Vaxtı qeybdir, yəni bizə nisbət. O iki sizə qeybidir, o iki sizə şahadətdir. Hamısını Allah alimdir. Və illə o alimin özünə qeybi və şahadat mənası yoxdur. Buyurur, bu Allah hici qeyb və şahadat alimdir. Bu Allah Təalla ammaye şukun bu ucadır bu Allah ondan kular şəric qoşulurlar Allah mutaal hidayətində ilc uslub hidayətə hikmətdə və burhandə sübut, mantiqi izahat. Görürsüz bu sözlər ki Allah mutaal bu e, ayələrdə buyurur ki hamısı hikmətdə. Hamısı fəlsəfi sübutdə, hamısı insanların ağlını işə salmaqda, hamısı bu səviyyədədir. Çün bir səviyyə bir mərhələ hidayət budur ki məntiqi başa salasın. Bu içə dərin sübutlarla insanları aləmə nisbət, insanın özünə nisbət, Allah'a nisbət izahat verəsən. Hidayətin bir əvvəlçə addımı budur. Yəni hidayətin ilc addımı budurc insanlara faqat dəstur verəsən, höcm verəsən, şəriət verəsən. Bucu, bu çi hidayətin il çatdımı? Bu hidayətin sora çatdımlarıdır. İnsancaya əvvəl düşünəcə Allah var. Düşünəcə Allahınla aləmin əlaqəsi nədir? Düşünəcə insanla Allahın aləmi nədir? Allah aləmi necə idarə edir? İnsanın bu idarədə nə rolu var? İnsanın ixtiyarı nə həddədir? Allah insana ixtiyar veribdi, necə veribdi. Bunlar bilinərsə, bundan sonra yavaş-yavaş cələr -yavaş bu içə, bu insan içə Allah tan yeri bu insan içə ixtiyarla canamlaşmazlıdı. Başqa mövcudları ilə, ilə fərqi var, başqa məxluqları ilə fərqi var. Onlar ya içərədən qurulublar, heyvanlar kimi canamlaşırlar, ya əslən içərədən qurulmadaı qanunlar, cəbri qanunlarla canamlaşırlar. Ağacdı, dəmirdi, heyvandı buların çamilləşmələri ixtiyar əsasında də ya qərizədir ya daxili qanunlarıdır amma insanın çamilləşməsi üçün ixtiyar əsasındadır. Cəri öz ixtiyarı ilə seçəcə çamilləşə. Çamilləşmədə bir yol istəyir. İnsan hər yolundan çamilləşməz. Aləmdə səbəb nəticə prosesi var. Hər yol hər məqsədə çatdırmaz. Ona görə insana yol lazımdır, insana proqram lazımdır ən gözəl proqramı bilən xaligidir. Və insan şəriətin xaligindən almalıdır, dinini xaligindən almalıdır, səratını və yolunu xaligindən almalıdır. Bu axır obizim mərhələdir ki, insan sərata yetişə, şəriətə yetişə, hökməyə yetişə və əmələ yetişə. Amma ondan əvvəlcə Allahı tanıya, özünü tanıya, alam ilə e, Allahı özününlə, Allahın rəbitəsini tanıya. Bunlar tanınsa, o birsinin məsələ mərhələ rahatlaşar. Buruci biz sizə Quranda Allah şinasıq cərzisi qoymuşuq. Ki Allaha siz tanıyasınız və butdarlığa siz inanırsınız. Bulara tədbir müstəqil qə inanırsınız. Ki bu bu alamınən tutmur. Et. Bu alamda vahid nizam idarə olunur bu alam. Bu alamı biz diqqət eləyəndə görürük ki eyni bir proqramla bu alam idarə olunur. Eyni proqram göyünə yer su, dənizlə, e, bulud, e, və ulduzlardan günəş, günəşlə yer, yerlə ay, bunlar hamısı vahid bir proqramla görünür idarə olunur. Buların bir-birinə təsirləri, bir-birinə düşünülmüş proqram idarəsi göstərir. Yəni biz bu aləmi naqədə tanısax, iki dənə əsaslı nöktəyə yətişərik. 1-ci təbədicə proqramla idarə olunur. Özdə vahid proqramla. 2-ci nöqtəbici bu proqram düşünülmüş idarə olunur. Nəş düşünülməmiş, təsadüfi proqram deyil. Düşünülmüş və məqsəddli proqramdır. Deyir siz ki, belə əqidələrçi qurmursuz. Nə vahid proqram, nə düşünülmüş vahid proqram. Vahid proqram yəni Rəbbul Aləmin düşünülmüş vahid proqram, yəni bu içə inna ilallah və inna ilayhi raciun. Həməl e, qiyamət baş verəcək. Həm e, bu proses bu dünyada bitmir. Çün düşünülmüş proqramdır. Deyir siz bu aləmdə bu aləm bir kitabə oxşayır. Kitabın əvvəlində cırbus, kitabın axırında. Nə kitabın əvvəl səhifəsi var. Çəvəl ki, səhifəsində kitabın müəllifi var, kitabı yazan var çı onlar düşünülmüş proqram. Axır proqram bir vahid proqramdır, bir müəllifi var. Axır səhfasında da bu, bu kitabın bu təhqiqatın məqsədi görsənilir ki, pass bu təhqiqatın nəticəsi budur. Bu aləmdə bu proqramın, bu insanın, bu məxluqatın qiyamət məsələsində Allahın adaləti, hikməti bunu isbat edir. Siz kitabın axır səhfasındasınız kəsmişsiz əvvəl səhfasında ona görə olub təbiət. Amma kitabın əvvəl səhfasında yerinə qoysuz. Axır səhfasında yerinə qoysuz ular xilqət. Siz təbiətə şinaslıq qəlirsiniz. Eyni halda ki Allah sizi istir hidayət eləsin olasınız xilqət şinas. Siz tanıyasız bu xalığı idarə edirə, özdə məqsəddi idarə edirə. Siz təbiətə baxırsınız, xalığı da unudursuz, məqsədi də unudursuz. Ona görə Cahiliyyət fəzasında Allah məsələsində hidayətlər budur ki, sizin qurduğunuz əqidələr bu aləmin prosesinə uyğun gəlmir. Aləmin prosesi göstərir ki, bir vahid proqramdır. Düşünülmüş proqramdır. Aləmdə dağılma getmir. Aləmdə Belə də eləçi niza ola, ölkələr davası kimi ola. Yer aləmi, göy aləminin idarəsinin davliyə, günəş aləmi ilə ulduz aləmi və dənizdə aləmi davliyə. Belə bir proses biz görmürük. Amma əgər buların rəbbiləri müstəqil olaraq ayr adam ola, bir hər bir mövcud bulara müstəqil idarəliyə, başqası da ayrı, bundan ayrı, bunda bu nizalar bu çatış qarışıqlıqlar üzbəyiz durmalar baş verir bu ikibiz aləmdə bunları görmürük. Buruci Allah mutal da çi özünüz etirafınız var, özünüzün iqrarınız var bu Allah mutal geyb və şehadat aləmidə tamam aləmi, aləmi yaradıbdı, bu da heç vaxt bu gün məbuddlardan sizə xəbər verməyibdi ki Allahda belə bir məbuddlar var əxsenə buyurur. Allahdan başqa bir məbud yoxdur. Quran bir ayədə buyurur ki, Şəhədəllahu ennahu la ilaha illah. Əl-İmran surəsindədir. Buyurur, Allah özü şahadət verir ki, məəbudi on özündən başqa yoxdur. Əlbəttə bu ayə gerək dəqiq məna olunur. Allahın şahadət verməsinin mənası nədir? Allahlıq özü bir Məfhumdə 2 olmaz. 2 sonsuz Allah aləmdə baş verməz. 2 sonsuz qüdrət imkanı yoxdur. 2 sonsuz elm imkanı yoxdur. Bu Allahlıq özü göstərir ki, başqa bir məbudi aləmdə baş verə bilməz. Пас bu Allah heç aləmul qeybi və şehadəti bu özü də buyurur ki, başqa bir məbudi bu aləmdə yoxdur. Пас həm burhan subut mantiq göstərir başqa məbud olmaz. O mantiq də bu aləmi düşünmaq, bu aləmi dəqiq baxmaq ki, vahid proqramdan idarə olunur özdə düşünülmüş. Həm də Allahutaala zunun şahadatidir ki, Allahutaala Allahlıq mənasını insan başa düşsə, kim mənası nədir? Görər 2-dən olmaz. 2-dən Allah yerləşməz bu aləmdə. 2 sonsuz bu aləmdə yerləşməz davamında burucü fətəala ammaysukun. Pas buların izahların bu hidayətlərin nəticəsi budur ki, o üçü bular Allaha şərik qoşullar, Allah ulandan uca dey. Bular təsəvvürləri çox naqis təsəvvürdə və bu naqis təsəvvürlərinə görə düzgün Allaha təsəvvür edənlər o qədər ki təsəvvür olunmalıdır başqa ayələrdə quranda töhid məsələsində ayrı formada izah olunubdur. Bilirsiniz çi? Bir büdüçi biz jələx deyək Allah özü veribdi. Yəni putperəslər bəzən mümkün deyə belə bir izah deyələr çi? Allah özü tapşırıbdi. Əgər Allah özü tapşırıbdi, daha uyğunluq olar, daha baharəsini Allah öz yerində qoyar. Allah bir baş mıdır? Bunlar da xırda müdürlər. Düzdür, bunu peyğəmbərin zamanındakı bütpərestlər demirdilər. Peyğəmbərin zamanındakı bütpərestlər müstəqilliqə inanırdılar. Dildilər putlar müstəqildir. Amma çün Quran ümumi hidayətdir. Fəqət peyğəmbərin zamanı çün hidayətdəyi 20 ayələrdə Bu düşüncenin tangedindadılarcı. Aya Allah e, başkasına allahlık verər. Lə isecemiz deyicəy. Allahın vaxt heç vaxt ay olmaz. Heç vaq o itçi varlığı özündəndir. Qəne be zat. Qəne be zat, yəni zatən imcanlıdır. Zatən sonsuzdur. Zatən bütün gözəlliklər ondadır, əli bağlı olmaz. Heç vaxtən bir sistem aləmdə e, elənməsən, tərif eləyəsən, o sistemdə bu Allah əli bağlılıqla. Pəs Allah bu prosestə baş tutmazsa məxluqlara özü verə və əli bağlılıqla. Bu asan o Allah olmaz. Və heç vaxt bir məxluq da tun həqr zatındadır, yoxsulluq zatındadır. Aləmdə hər nə mövcud var yoxsulluq zatındadır. Bu eliyənmaz müstəqillidar olunsun. Пас nə Allah eliyə bilər? Olmaz bu. Yəni o Allahdan baş tutmaz. Başqa Allahi aləmdə vəlöv balacı Allah e, tədbir eləsin, balacı Allah tənzim eləsin. Olmaz, həmişə asillolər müstəqil bir varlıq Allahın qarşısında baş tutmaz ləйсəcəm deyəcək. Heç vaxt da bu tərəfdən də məxluq olaraq zəiflik, fəqirlik biləsindən çıxmaz ta müstəqil olsun. Assalamu alaykum və rahmatullah və bərəkət.